Koronavirus infeksiyası ilə mübarizə tədbirlərində iştirak edən tibb işçilərinə mart ayı üzrə müddətli əlavələrin ödənilməsinə başlanılıb. İcbari tibbi sığorta üzrə Dövlət Agentliyinin məlumatına görə Bakı şəhəri üzrə 122, digər şəhər və rayonlar üzrə 5 dövlət tibb müəssisəsinin əməkdaşlarına iş vaxtına mütənasib olaraq müddətli əlavələr ödənilib. Mart ayı üzrə ümumilikdə 7698 nəfər tibb işçisinə müddətli əlavə ödənilib. Onların 2489 nəfəri həkim, 4478 nəfəri orta və kiçik tibb işçisi, 731 nəfəri isə təcili və təxirəsalınmaz tibbi yardım xidmətinin sürücüləridir.